7 Kasım 2038, gecə saat 1-2, ama oyunda real hayatta yox. Mən isə Trigintaseptem kanalına baxırdı, sadəcə Septem deyə bilərsiniz. Və Luther, bizim şokolad rəngində şkafımız, balaca Alice Oğraşka, hansı ki məsafəlidir bilmirəm niyə. Və mən Kara, daha doğrusu Kara ilə oynuyuram. Davam edirik, xatırlayırsınızsa keçən dəfə bu xiyar bizi siftdə tutdu, sonra bizə kömək elədi. Nə deyir bu? Araba, araba nə? Aşkı Zlatko maşını var deyir. Alice bu soyuqda heç geyə çata bilməzdi. Haa, qarajda görmüşdüm deyir onu. Heç bilmirəm, heç sürüb bunu ya yox. Təptəzə maşında. Destination. Hara gedirik, hansı insanların yanına? Hardan bilsən onları? Zlatko'nun tutduğu androidlərdən. Və insanlar var, bizimkiləri sərhəddən keçirir. Bəlkə yalandı. Bəlkə bilən də tuzaqdır. Tək bildiyim odur ki, androidlər ona inanırdı. Zlatko onları öldürənə qədər. Ay Zlatko, uğraş şərəfsiz köpə oğla. Elə yaxşı ki, öldürdülər Zlatko'nu. Şu, iki dənə seçim seç. Ay, yox. Məsafə. Uzaqda elə. Bir saat tərəf təxmini. Aha, qəza tormuzu. Niyə, nə oldu? Görünür ki, yaxşı deyil vəziyyət. Nə zor maşində. İçəridə qal, Alice. Arabanın motorunu kontrol et. Eləyək də kontrol eləyək. Kontrol eləyə maşının arabasının kontrol motor ardadır, arxasındadır bunu. Ala zap. Zapı ilə səhv salmışam. Gə görüm. Aç. Aç görüm nə var orada. Aha. Püf. Nə arım indi? Nə yapacaq? Nə yapalım? Peşkom gedəcəyik. Mənfi 1-dir hava, brat. Çatmayacaq Alice. Yatmağa yer tapmalıyıq. Deyə bilərəm ki, buralarda yatmağa yer yoxdur. Aha, gözü görmürdən sizə işarə var. Yer olmamış olmaz, məncə var. Qardakı izlərə baxın, nə zor görünür. Bu nədə la? Pirat Kov. Korsan buxtası. Buxtadır nədir? Korsan nəyi, nə deyirlər? Al ona. O tərəfdə. Tərk edilmiş park. Pirates Cove. Cove nəyi dala? Rusca biləm ki, buxtadır. Azərbaycanca bilmirəm nədir. Yadımdan çıxır yəni. Buxta, buxtadır. Sığınacaq bir yer bur, tərk edilmiş binaları kontrol elə. Bəh! İçində qaldı negrin. Getdik. Görünür ki, burada çoxdan deyiş kim yoxdur. Təmizdə. Aha. Aha, bu nədir? Gəmi var burada, tavern var. Tavern, sirk evlər var burada. Məncə taverndə gizlənə bilərik. Bəsə gözlə. Gəmi ilə üzbəüstü tavern. Gözlə, deyən. Uyda, nə qəribədə. Biz ardayıq. Bax, yekə təkərin üzbəüstü. Gözlə, yorum qabaqda deyəsən. Qabaqda, aradasa buralarda tavern var. Orada gizlənə bilərik. Yuxarıdakı skeletə baxın. Oyuncaq dükkanı. Bura nədir? Araba yeri. Uy da, nə gündədir ala park. Necə bir yığıb aparmayıblar, söküb aparmayıblar. Paho, vay. Bu nədir? Bura girə bilərik. Bura bərbat durumdadır, deyir. Sığınacaq yer tapmaq çətin olacaq burada.
İncələ. Gözlə, incələ, incələ, incələ. İçərisi güvənli görünür. Qaldı bura get, get, yol tapmaq. Gir. Qaşay, sök görüm. Az bırak. Mən özüm sökərəm. Özüm əl eləyərəm. Bu nə android olub ki, bu boyda şıqaf boydadır. Çox maraqlıdır bunun hekayəsi mənə. Oba. Vso, bu qədəm. Girdin qapıları ört də mən şudum axı sənə baxıb. Deyir bundan yaxşı çət nəsə taparıq. Burada yataq. Mən ateş. Başım ateş vuradı. Ah, jurnal. Alisa'nın yataq hazırla. Luther'in nə bilim nəyi nəsə. Luther'in çantasını kontrol elə. Ah, qapı bağlandı. Diyan e. Jurnal nə yazı burada təptəzə jurnal? Təptəzə jurnal nə yazı burada? Bu ne diyor? Diyan jurnal ne yazıyor? Burada demek bizden başka kimse var. Olub ya da ki. Bak. Tərpendi nesə. Ay o ayağı idi, o skelet ayağı. Bunu götürə bilərəm. Al, bu nədir? Korsan bayrağı. Götür onu da. Yastıqdım yoxsa nədir? Deyir burada düzəldəcəm ateşi ki şöyle düstü çıxa bilsin yoxsa boğulub öləcəyik. Daha doğrusu Alice boğulub öləcəyik. Biz androidik. Bizə işin olan deyil. Yatağı hazırla. Yastıq. İsti yorğan. Alisa. Ailə şəklinə baxır. Ailə posterinə. Konuş. Aile. Sen de bende olmayan şey. Uşaq ailesi deyirik. Bizde de olacak mı bir gün belə? İyimser, içten, gerçekçi, iyimser. Sərhədi keçək və həyata yeniden başlayacaq. Sən məktəbə gedəsən, mən de iş tapacağım. Zapçast olacağım. Elə də olacaq. Hamıdakı kimi. Əsas ol ki bir yerdəyik. Gerisin önəmi yoxdur. Tarafsız. Gedək. Yatma vaxtıdır. Tarafsız nədir? Anasını əvəz eləyirəm deyir tarafsız. Hörmətsiz it. İt qızı deyəsiydim son moment saxladım. Hörmətsiz it kızı deyən yerdə nəsə var orada. Nədir bu şəkildir nədir? Şəkil. Ailə şəkili. Apar yandıraq. Nəsə bizə deyir Luther'ın çantasını yoxlamaq lazımdır. Gedək görək Luther'ın çantasında nə var. Yemaq falan zad var qıza yemaq verək. Aç. Kurabiye ver, silahı kontrol et. Burada peçenik alıp. İstiyorsan? Yok, ac değilim. Üt kızına bak, eşine yemem sen axı günlerle. Silahı kontrol et. Kaşay, nasıl açıldı? Nasıl açıldı? Xiyara bax ya, it kızı gör, yemək yemir, bir şey eləmir bu. Alisi yatır, hə, Alisi yatır. Diz çök. Rahatlat, təsəlli öpücük. Rahatlat. Narahat olma.
Luther yanında olacaq. Sən indi yatsan yaxşı olar. Mənə nağıl danış, Kira. Xatirəmdə 9000 hekayə var. Sənin üçün də qəşəngi tapılar. Prenses, şövalye, tək boynuz. Prenses. Nəsə hekayə danışır. Yox, bunu istəmirəm. Belə istəmirəm. Özün uydur bir dənəsini. Xiyarsan az sən. Özün uydur nədir? Bu hekayə balaca qız haqqındadır. O, yalnız. Böyük. Tək evdə yaşayırdı. O istəyirdi ki, hamı kimi yaşamaq yaşasın. Amma farklı. Fərqliymiş həyatı. Və ona görə çox üzgün idi. Sonra o maşın tanış oldu. Həmən maşın itaətkar imiş, həmişə əmrlərə tabi olmuş. Amma bir gün əmrə tabi olmadı və onda onlar qərar verdilər ki, bir yerə qaçsınlar. İyi bir yaşam üçün. Özünə başqa həyat tapmaq üçün. Yolda onlar çox təhlükələr gördülər, amma onlar birlikdə. Birlikdə qalaraq hər şeyin üstündən gəlmişdir. Hər şey üstündən keçdirlər, olmuşum. Yoldaykən biri ilə tanış oldular. Koruyucu. Dev. Qəşək dev. Xeyrxalq dev gördülər. Hansı ki onları qoruyurdu. Sonu necə bitirir bəs? Gerçəkçi mesaj mutlu son. Hayallərinə yerə ulaşmış və sonsuza qədər xoşbəxt yaşadılar. Hekayələr həmişə yaxşı qutarır. Amma real həyatda elə deyil. Az it qızı it, sənə hekayə uydurmuşam, denə hə zordur. Yatmaq vaxtı da, Ali sıcaq. Peçin yana qoymuşam deyə sıcaq oldu münasibətlər, gördünüz? Bəs mənə yaxşı yuxular arzulayarsan, şirin yuxular. Hə. Əlbəttə, hə. Mart. Dodaqları qızın sifatı boydadır. Şirin yuxular. Yaxşı yat. Bərk yat. Moşunu yat. Zor sən deyir Luther. Luther'la konuş. Luther'la konuşalım da. Nə ayıraq? Başqa işimiz gücümüz yoxdur. Luther'la konuşmalıyıq. Da kitab deyilək. Kitabı onsuz da oxumuşuq. Kitabları oxumağın mənası nədir bilmirəm. Oxumuram yəni. Oh, konuş. Ha, robotdur. Bunlara soyuq olmur. Çox şirin bir qızdır, deyir. He, he. Çox cəsur bir qız. Kar, planlar, Luther'in geçmişi. Luther'in geçmişi. Zlatko'dan əvvəlki həyatını xatırlayırsan? Yox. Mən modelim ağır yüklər daşımaq üçündür. Ola bilər yük daşıyan idim və ya işçi idim. Amma indi mənası yoxdur ki mən. Çünki mən deyildim. Çar planlar, planlar. Kanadada nə arayacaqsan bilirsən? Heç düşünmədim hələ. Heç vaxt azad olmamışam. Azad. Nə gülməldi amma. Qəşən səslənir deyir. Amma mənasını hələ bilmirəm. Kera. Alistə qəribəliklər görmürsən? Nə? Yox. Nə mənada? Luther'la anamız yaxşıdır. Aha, nə oldu? Diyan, robotlar! Kera! Əsgər robotlar. Donmuş robotlar. Uyda, nə qədəmdilər bunlar? Parkın işçilər də hamısı. Alice koru. Alice koru! Sorğula. Siz kimsiz? Nə istəyirsiz?
Bizi yalnız bırakın. Xahiş edirəm qorxmayın deyir. Sizə ziyan vermək istəmirik. Biz de sizin kimi maşınlar. Aşağıda yazıb. Bizim adımız Jerry. Park bağlamamışdan əvvəl burada işləyirdik. Sizi qorxutmaq istəmirdik. Sadəcə olaraq pis insanlar olur bəzən burada. Biz de yoxlamağa gəldik. Burada nə edirsiniz? Keçəyə keçirmək üçün burada gəlmişik. Sərt izlə gedəcəyik. Balaca qızdır. O qədər zamandır ki burada uşaq yox idi. Uşaqlar bura gəlməyi sevirdilər. Kədərli görünür. Son vaxtı bəxtimiz gətirmir. Bir şey göstərəcəyik, xoşuna gələcək onun. Baxmaq istəyir. Onda gəl bizlə geçsin. Alice, bilmirəm. Gedək Kera. Başqa bir seçimin yoxdur məncə. Gəl getdik. Diyan, xoşbəxt göründü qız. Diyan, mənə maraqlı deyir, Alice'dan isə qərbəlik var, nə qərbəlik? Yazıq uşağı açsız daşıyırıq orada burada. Ayda, bunu işə salacaqlar, ha? Jerilərə katılın, çalış... Nə bilim, nəyi çalışdır deyir, gözdən. Budur mu, ha? Wow. Donublar ama görün necə də. Qoy qız çıxsın. Karusel indi gələcək. Amıq. İşə düşəcək yəni karusel. Çıxmaq istəyən? Gəl. Düzdür, qızda biraz qəribəlik var. Arada mal kimi baxır. Elə baxır, elə bir robot olan mən deyiləm budur da. Yəni mal kimi baxır. Ona bana nöter sevinir, kolu yoktu. Bunları ile programlaştırıblar ki uşaqları sevindirsinler de. Ona göre Alice'i gören kimi hamısı sevindirmek için geldiler, kaçtılar. Necə güzel sahnedir. İnsanlar bu parka atıb, robotları zibili atıb, ama robotlar hala da sadiqdiler de, yani öz işine. İlk defa görürüm yüzün gülen. Deyir etsin, yüzün gülməyinə bir səbəb var idi mi ki de? İndi yaranır. Baxın, siz bir dənə baxın bu səhnənin mənalığına, yəni necə mənalı səhnədir. Tək tənha zibilliyə atılmış robotlar. Gördükləri neçə il sonra ilk uşağa uşağı həvəsləndirmək, sevindirmək kimi bir şey əl atdılar da, vəbşəm. Siz başa düşdünüz. Bu da belə. Korsan yox. Nəyi? Korsan nəyi? Harası? Korsan köyü. Uyda, dibinə qədər keçmişik ki buranı. Gözdə. Burada nəsə seçim var idi, eləmədik. Görürsünüz, tavernada. Aaa. Us, Yovan oxu, zat zırtpır. Tavernanı içi, tavernaya git. Luna Park'da çox şey var imiş, eləməmişəm məsəlçün. Burada bu var da, tavernada. Və görünür ki, kitabı oxumaq nəsə işə yarayır. Bax, çünki fikir verin, Yovanı oxumağımız orada qeyd olundu. Qəribə. Korsan köyü. Yaxşı, davam edək. 7 Kasım 2038 maşın. Hank arkadaş. Yazılım tutarsızlığı. Nəsə problem gedir bizdə beyində. Dışarı çıx. Hara gedirik? Hank'le görüş. Görüşəlim də görüşməyinə. Hank özü hanım bas. Başa düşmədim. Oku. Bu nədir? Century. Əsir. Gizəmli Bay Kamski. Nədir ki bu? 100 ilin adamı. Bu nədir? Ejak Kamski yüzyılın adamıydı, 2038'de 100 yılın adamıydı. İcatlar dünyamızı kökten değiştirdi. Androidler sadece ekonomide devrim yapmak kalmadı. Aa, Androidler keşfedilen adam. Hemen ardından Kamski ortadan kayboldu. Cyberlife psikoloğu pozisyonu elinden alınan medyanın parıltısına kaçıp gizliliği içinde yaşayan 100 yılın adamı kendi yarattığı dünyanı terk etti.
Aha. Startuplarla başlayıb 2018'də. Yüzyıl gerçekten Turing testleri halda açıq şəkildə geçerek dünyayı hayrətə düşürən ilk model tanıdıqdan sonra seri üretim. Turing testi nədir? Nəsə tanış bir şeydir, yadıma salamıram. Kaynaklara göre Kamsky bugün deniz kıyısında çok sevdiği Detroit'in yöre kentlerinden birinde yaşıyor ve insanları görüşmeye reddedip tüm zamanını androidlere birlikte geçiriyor. En çok merak edilen koruyor. Gizemli Bay Kamsky aklına neler geçiriyor? Ne mala? Piyasalar savaş olacağını önlüyor. Değer kaybeledi zat. Garibədir, maraqlıdır. Deyan, hardadır Hank? Bırak poxu! Oxudum da bunu. Hank'la, Hank o tərəfdədir, gözdə. Hank, sən amıqsan, sən bu qışın günündə niyə çöldə gözləyirsən məni? Niyə çöldə görüşürüm, maşında oturardıq da. Özü xiyar nətər oturub, ey. Xoşuma gəlir, Hank. Zor mənzərədə. Əvvəllər bura tez-tez gəlirdim. Kişisel soru, içkiyi bırak, öncə geri dön. Öncə, neden öncə? Neden öncə? Ne? Dediniz ki, öncədən bura gələrdim. Neden öncə? Ondan əvvəl, neden əvvəl? Ne, heç bir şey. Kişisel soru, içkiyi bırak, geri dön. İçkiyi bırak. İçməyi bıraksaz yaxşı olar, leytinant. Sağlamlığınızı ziyanınız olacaq. Hə də, mənası da odur. Özünü öldürmək isə xiyar. Yaxşı kişisən axı, niyə öldürürsən özünü? İlişib qalmışıq, deyir bu araşdırmada. Deviantların ortaq heç nə yoxdur. Fərqli modellərdir. Fərqli zamanda, fərqli yerlərdə yaradılıb. Nəsə əlaqə olmalıdır, deyir. RA9. Hamısının ortaq şeyi var. RA9 haqqında danışır hamısı. Elə bil onlarda bu mifdir. Kəşf edilmiş yeni bir varlıq proqramda olmayan anlayış. Tanrı yaratdılar özləri üçün, deyir. Ay anasını, deyir. Gör, nələrə gəlib çatmışıq. Siz nədənsə narahatsız, leytinant. Eden klubdakı yaşanan şeylərə görə. O iki qız. İstədikləri tək şey bir yerdə olmaq idi. Bir-birlərinə. Sevirdilər bir-birlərini, aşıq idilər. Akılcı, aykırlar, ironik, soğuk, akılcı. Onlar simulasiya eləyə bilirlər. Amma onlar maşınlardır. Maşınlar heç nə hiss eləmir. Bəs sən, Connor? Baxırsan, görünüşcə insansın. Amma əslində olan nəsən? Soğuk, agresiv, savunmacı, tarafsız. Tarafsız. Nəyə əmr versəz onu o olaram. Ortağınız, sizin dostunuz, ya da ki prosta maşın. Əmirləri, tapşırıqları yerinə yetirən. O ki qızı vura bilərdin, amma vurmadın. Niyə hücum eləmədin, niyə ateş açmadın, Konur, ürəyim eləsin. Nə? Vicdan oynadı proqramda, yalan söylə, gerçək. Yox. Sadəcə qərar verdim ki, vurmayım. Və salam. Uy, blə. Amıq. Ölməkdən qorxsan, Connor. Evet, hayır, yaşamıyorum. Mantıqsal. Uy da. Qorxuram. Ölsəm pis olar, deyir. İşi bitirməmiş ölsəm. Güllə atsam nə olacaq? Ha? Heç bir şey. Boşluq. Android cənnəti. Qarşı gəl. Hankın öfkəsi. İronik. Heç bir şey. Heç nə. Boşluq olacaq.
Hank arkadaş oldu. Yol kilidi atıldı. Qəşəng. İçməyə davam eləməyə gedirəm. Düşünməliyəm. Bəlkə gəlin məndə sənin içim. Uyda, bu nə səhnə idi ala. Xiyar öldürəcəydi bizi az qala. Hank, aha, Hank Connor'u yalnız bıraktı. Hank sakin. Hank sakin. Hank sakit. Aha, Hank sakit olmaya da bilərdi. Basıb öldürə bilərdi bizi. Uyda. Yaxşı qutardıq. 7 Kasım 2038. Davam edirik. 09.24. Yenə Markuslanıq. Bugün öz Androidini götür. Cyber Life zırt pırt. Bugün götür. Android Park sistemi. Hə, bunlar hansısa kserokopiyadan mısın? Eyni çox. Fikir verirsiniz, ayrı seçkiliyi. Vaxtı ilə nətər ağ dərlilərlə qara dərlilərə ayırdılarsa, burada da o söhbətdir. Bayın ova. Təmizdə davay deyir. Yıx. Stratford Tower'da teknoloji devrim. Xəbər kanalı. Deyən bunu ayırmaq istəyir. Aa, qırmızı işarə. Bu bizimkilərdən biri deyil, yoxsa? Bu nədir? North, arkadaş. Josh, tarafsız. Simon, arkadaş. Biz susmamalıyıq. İnsanlar bizim səsi eşitməlidir. Onlar bizi çox qulaq asmayacaq. Biz de özümüzü zərbiyə qoyacağıq. Azadlıq istəyirik isə cəsarət olmalıdır onu tələb eləməyə. Yoxsa başqa yol yoxdur. Nə təklif edirsən? Bu qız, bilsəm nə təklif edirəm. Kanal 16 Stratford qalasından şey olur. Kontrol odası yuxarıdadır, ora getməliyik. Stratford gülləsindən, qalasından yox, pardon. Tamam, oydu, nə qışı poltardı və? Uf. Uf. Nə zor palto da bu. Mən də istəyirəm. Operasiyonu bütün detallara qədər ayarlayacağıq. Güvənə, uğura güvənmək olmaz. 47-ci kata ulaş, resepsiyondakı erişim istə. Bu nədir? Nədir bu? Kat 47-50, ekran, iş və hüquq, iş və media mərkəzi, yaxşı. Gözüm ətrafda nə var? Burada bir dənə şey var, orada iki dənə, iki dənə resepsiyona, yaxşı, gəl, konuş. Salam, necə kömək eləyə bilərim sizə? İnsan dənətmənin diqqətini dağıt, aa, analiz elə. Aa, nə analiz eləyirik? Qızı var, qızını dəhşət sevir. Bu nədir? Saat. Bu nədir? Akıllı saat. Telefon numarası var. Gözü görüm. 5-5-8-8-8-8. Nə qəşəkdə? Baxan kimi nömrəni bildi sırası. Bu kimdir? Elizabeth Wilson. 99'da doğulub. Bu kimdir? Ev adresi. Caddesi. Yağın güvənliyi notu zayıf. Bu nədir? Telefon. Yox, telefon deyil bu. Park kimlik kartı, araç sicil, da ver. Aa. Bunu telefonla zəng eləyəcək ki, evinizdə yanğın var, düzdür? Qızın da evdədir. Elizabeth Wilson, alo. Park yeri, okul. Okul. Oha, buna baxla. Nə zor da la. Həmən orada olacam. Deyir, qızınızın temperaturu var, gəlməlisiniz. Fikir verdiniz, nətər imitasiya elədi. Başın qatdıq, gözlə. Deyəsən, buna toxunacaq elə. Peterson'la randevum var. Kimliyiniz olar? Əlbəttə, təbii ki. Kimlik ver. Əlinə tutacaq, bax. Köməyinə ehtiyacım var. Bu, gözü açıldı. Keçə bilərsiniz. Liftlər axranadan sonradır. Mühafizədən. Təşəkkür edirəm. Qəşəng. Keçdik.
Liftler. Asansörə bin. Asansör hardadır? Bu nədir? Ha, asansör burdadır. Aa! Getdilər. Oğraşda panyatkasız oğraşda lift saxlamadılar mənə. Getdik. Girdamıq. Bas. 47. Sülçün eləməliyi hər şey dediyim kimi. Yəni başqa yolu yoxdur çünki. Erkəklər tualetinə gir. Gözlə, tualetdə nə gəzirəm mən? Paketi bul. Hansı paket ala? Mən burdayam. Studio 1, studio 2, server, meeting, kafeteriya. Woman bathroom, men bathroom. Aha, bunların arxasında dayan. Başa düşdüm. Tapacağıq. Tualeti mi tapa bilmirik? Mollarda tualet tapırıq biz zaten. Orada da rahat taparıq. Görüş otağı, xəbər otağı. Bathroom. Hamam. Hamam bu tərəfdə. Hara baxır? Ha, robotdur, bax. Elə bildim mənə kimsə baxır. Bu nədir indi? Kişilər üçün olan budur. Budur. Tuvalete gir. Buradan sonra nə? Paket, hə, sonuncu da. Gir. Tırman. Nəyi alsan? Deyam, bura kim nə göz gizlədib ki? Nətər gizlədiblər özdə bura? Bunu bura nətər gizlədiblər? Başa düşmədim. Çıx. Hoppa! İşçi paltarı. İşçi paltarı, qəşəng. Ofislərə. Nə zor paltarlar var, üstündə ledlər falan zırt pırt. Hara getməliyik? Hizmət androidini bul. Hizmət androidi incəniz buralardaydı ardaca. Ya yox. Belə otağa girmişdi. Gözdə bu nədir? Ha, içərdə. Nətər? Nəyərək, onlardan götürək edib. Giriş hardandır? Giriş buradır mı? Ha, giriş buradadır. Amıq bıraq da nə? Xiyara bax. Köməyinə ehtiyacım var. Sırazı, sorğu sualsız. Kartımızı verdik, vəsə. Bakım arabasını çal. Çalalım da. Al. Getdik. Yanğın mərdivənini aç. Qəşəy sual, yanğın mərdiveni hardadır? Ha? Baxım merdiveni hardadır? Server otağı. Xatırladıq. Yadımızda qalsın server otağı. Burada da heç nə yoxdur. Burada da heç nə yoxdur. Bəs buradan hara? Hansı tərəfə? Ha, tapdıq. Buralarda yoxdur ki, qısa yol yox. Getdik. 100% kimsə nəsə salacaq deyəcək ki, təmizdə. Sırf şeyinə, qüruruna toxunmaq üçün. Ya yox. Aç. Ah, Nord. Nord'u takip et. Ciddisiz ala.
Siz bunu nətər planlaşdırmışsınız? Paltar hardan almışsınız? Ha, paltar araq götürdü yox biz. Ya yox, paltarlı adamlar gəlmişdi bizə. Ay, içsinə pox, server otağına getməliyik. Onlardan qurtulmaq lazımdır. Mənə bırax. Nə deyir? Güvənliyi kapıdan uzaqlaşdır. Niyə? Necə? Güvənliyi necə uzaqlaşdırım? Aha, o tərəfdə robot var, gözlə. Robotun başını oynatacaq, gev onlara çırpacaq özünü, hə? Ya necə? Ha gözlə, ha gözlə, amıx, amıx, getmə, amıx, getmə, ha gözlə. Haklı. Davam, getdin. Ne olur orada, hey? Başa düşmədim, ne olub, hə? Ah, server tağı. Da, platforma səndə, pəncərə məndə. Nə lazımsa sumkada. Qapı ilə məşğul ol, heç kim girə bilməsin. Kilitlə. Aha, iş gedir server otağında deyir. Başqa nə qarmalıyam? Pəncərəni aç. Nə qəşə yerdədir server otağı? Mənzərəli yerdir, buna bax. Yerə bıraq. Aç. Da, mən nə qayıram ki indi? Pəncərəni kəsirəm. Hə. Vakum. Qəşək. Lazer testeri. Kəs. Səlqəli şəkildə. Şu. Heç izi də görünmür. Uf, işte geliyor deyir. Burada da qalan adamlar, hə? Qalan robotlar. Aa, yox. İçindən geç. Hoppa. Qadınlar irəli. Get, get, xanım, get. Mən səndə nə işim var, get. Lap yaxşı da yəni. Aha. Atla. Wow, wow, səhnələrə gəl. Bu oyunu daha öncə niyə oynamamışam mən? Çox əyləncəli, çox maraqlı oyundur. Həyəcanlı, əyləncəli. Abi, yadıma düşdü, yaxşı kompüterim yox idi ona görə. Bir çox gözəl oyuna qaçıtmışam da, yəni vaxtı ilə kompüterim olmayıb deyə, yəni güclü kompüterim. Ona görə də əvəzinə çıxmağa çalışıq. Mən sağa sola gedə bilirəm, hə, gedə bilirəm. Öz komandanı dəstəklə qalx. Plakatda onu deyir. Qıza bax, gör nə tər qabağa qaçır. Vav, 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 səhnəyə gəl yəni. Lazer testlərə. Kəs. Ay, ehtiyatda ol, kabeli kəsib eləyərsən, pox olarıq. Kəs. Yarımçıq, yarımçıq kəsirik, çünki görürsünüz, tam olmur da, dönmək olmur. Gir. Və nə bilirlər, otaq boşdur, bəlkə kimsə var otaqda. A, buna bax, heç təmir olmayıb ki, buna. Yaxşısan? Hə, mənə nə olasıdır ki? Gedək başqalarının yanına getməliyik. Asansörü çağır. Halal deyə bunları. Bu boyda planlaşdırıblar. Gəlib buradan əmi. Nədir bunun adı? Kırşada gəlib yığışıblar, oğraşlar. Aha. Simon. Ver görün, bu nədir? Konserva bankası. Davay gir, getdik. Yayın odasına ulaşalım. Ulaşalım. Yerləşdir. Bombadır, eləmi bu? Demək ki, bombadır. Bombadır. Aa, yox, zırh paket imiş. Davay, getdik. Ana Ersim koridoruna ulaş. Gedək görə bizi nə gözləyir burada. Ana girişə.
Aha. Güvenliği etkisiz hale getir. Öldürmək olmaz, insanları öldürməmək. Ben razıyam Coşunun. Bak, bizim hedefimiz 2 tane axranadan daha önemli. Ne eləyə Markus? Kandır, saldır. Kandır. Gözləyin. Aha. İtmisən amıq. Hoppa. Ne yapıyorsun amıq deyir. Emret. Qırıl, çəkir qırağa. At qırağa silahı. At qırağa silahı. Çekilin o tarafa. Bayıld. Bayıld. Bu bir, bu da iki. Yerixoda səviyyəmiz artdı. Qəşək. Hüso, öldürmədik də yəqin ki bunları. Yayın odasına olar. Öldürmədik də yəqin, düzdür. Dəqiq öldürmədik. Aha, silahını götürdük. Qəşək. Gözəyəm. Yaşayırlar. Yaşayırlar yəqin ki. Qəşək. Hələ ki itkisiz. Hələ ki sağ salamat. Pusu. Pusu damıq. Pusu. Qurtlar vadisi pusu. Aha, silahları da hazırladılar. Aha. Zil. Əllər yuxarı, şalvar aşağı, davay. Durun, tərpən. Androidlər əmr elə ki şeyləsinlər, ya dursunlar. Əmr et, davay. Qırdız, qırıldız buradan. Hop, hop, qaçdı. Öldürmək olmaz, öldürmək olmaz. Vur onu, Markus. Ateş et, bağışla, bağışla. Get dus. Nord tarafsız, Nord pox yiyir. Nord'un sözünü unutup dursaq, hamımız qırılacaq burada. Tarakan kimi. İşim vaxtımız azdır, deyək. Konuşmaya başladı. Gözü gözü, konuşmaya başla. Konuşmaya başla. Başlat. Oha, indi çətin yerə gəldik. Yaxşı fikirləş ha dediyin şeyi. Sənin sözlərin bizim taleyə gələcəyi müəyyən eləyəcək. Markus, üz. Üz nə? Üzü dəyişməliyik. Dəriyi kaldır. Ah, belə şey edilə bilirik. Wow. Wow. Paltar yan maşını oxşadı. Hazır mısın? Huf, getdik. Hazıram. Nə zor da gözlə. Linza oxşadı. Yeriho lider. North arkadaş. Sakin. Siz maşınları özünüzə oxşadıb yaratmışsınız. Siz onları ağıllı, sözə qulaq asan və öz iradəsiz olmadan yaratmışsınız. Amma nəsə dəyişdi və gözlərimizi açdıq. Biz artıq maşın deyilik. Biz paltar yuan maşın. Biz yeni bir növük. Və vaxtı gəldi dərk eləməyin kim, biz kimik. Ona görə biz sizdən hüquqlar istəyirik. Kabul görmək, koleyinin sonu, kabul görmək. Qəbul elə yəqin deyirə. Biz istəyirik ki, insanları, insanlar qəbul eləsin androidləri. Ağlı, zehinli insan varlıq kimi. Və eyni hüquqlara malik olsun. Köləliyin sonu. Biz androidlərdən köləliyin sonunu istəyirik. Ədalət, ayrımcılıq, çalışma, yurtdaşlıq haqları. Adalet. İstəyirik ki, androidlərə qarşı olan bütün şeylər, problemlər insanlarda kimdə sezilsin. Bütün cinayətlər androidlərə qarşı, insana qarşı olmuşkən insan cinayətləri kim araşdırılsın da başa düşürsünüz. Yurtdaşlıq haqları. Seçim hüququ istəyirik. Aha. Mülkiyyət hüququ, üretim araçları, bölgə. Yəni ki, mülkiyyət haqqı daha yaxşı olar. Mülkiyyət haqqı istəyirik ki, heç kim bizə, bizim evimizə hücum eləməsin falan, barışçıl. Sizdən varlığımızı tanınmağınızı istəyirik. Haqlarımızı, ümidlərimizi. Bir yerdə biz sülh içində yaşaya bilərik və daha yaxşı gələcək qura bilərik insanlar üçün, androidlər üçün. Mən sizə deyirəm ki, biz
Bizim ümidlər haqqında deyişəm. Siz bizə həyat verdiniz, indi bizə azadlıq verin. Gəlirlər. Gidəlim. Uy da, poxpaxa qarışdı. Nə oldu hala? Aa, Simon! Simon buradadılar. Simon deyə başa düşürəm, görürəm. Simon, 12 saniyə. Nə, xilas elə, yardım et. Tez. Aa, sən öl. Aa, var yoxsunun əhlət. Aa, tez. Aa. Nə oldu Simon? Nə oldu Simon? Nə oldu? Nə oldu sənə? Nə oldu? Bacaqlarımı qımıldatamıyorum. Tamam, qorxma, sən təmiz edəcəyil elə. Markus, tullanmalıyıq. Simon'la ilgilən. Hapana bilməyəcək o. Onu tapsalar, xatirəsinə girəcəklər, hər şey öyrənəcəklər. Onu bıraxmamalıyıq belə, onu vurmalıyıq. Bu bir cinayət, onu öldürə bilmərik axı, bizimkilərdən biridir. Markus, seçim elə. North deyir, öldür, ayrıl. Bizi öldür, öldürə bilmərik bizimkilərdən biri. North pox yiyir. Josh qalxdı keyfiyyət. Keyfiyyət nədə, hörmət? Simon yoldaş. Tapansa verdik, niyə? İndi xiyar özünü öldürəcək axı. Ayda, Simon, yox! Bu boyda danışığına inan ki, Simon'a da bir dənə paraşüt versəydilər, çatardı hamısı. Qıza bax, gör necə də elegant tullanır. Uydu, tüklərin biz oldu. Biz xəbər proqramı xəbərlər verilişinə görə kəsirik, dayandırırıq. Bir qrup Android Stratford qülləsinə gəlib və efirə qəribə bir müraciət elan elədilər. Dərisiz Android şərtlər irəli sürdü. İnsanlarla eyni hüquqlar haqqında. Androidlər gizlindir. Şübhəci. Heç kim zərər görmədi, deyir. Heç kim bilmədi necə oldu. Ciddi nəticələri olacaq təhlükəsizlik üçün. Aha, deyir pisdir, babşım. Burada bir sual yaranır. Android'i kim idarə edir əslində? Öz adından eləyir onu, yoxsa kimsə idarə eləyir onu? Görən birinci dəfə, bir dəfə nə olub, yoxsa çox olacaq yenə, yoxsa belə bir təhlükə olacaq cəmiyyət üçün? Güvənlə bilərikmi öz maşınlarımıza indən sonra, olanlardan sonra? Wow. Qrup qaçdı, amma Simon arxada qaldı. Media tepki göstərir, atla. Media tepki göstərir. Yaxşı tepki göstərə bilər, pis tepki göstərə bilər, vəbşə qaçmaya da bilərdi. Simon'u tərk et. Məcbur tərk elədik, deyən elə bir seçim yox idi. Oyda, neysə, Simon getdi. Simon qurtarıldı, Simon getdi, Simon'u tərk elə. Simon belə yarıda getdi, qəşək başlamışdıq. Çox həyəcanlı bölüm idi. Mən sizinlə burada sağollaşıram. Artıq get-gedə daha maraqlı olmağa başlayır. Sizin like-larınıza, rəylərinizə inanıram. Videonu like etməyi, paylaşmağı, rəy yazmağı unutmayın. Detroit seriyası get-gedə daha həyəcanlı olmağa başlayır. Mən sizinlə sağollaşıram. Növbəti videolarda görüşənə dək.